Türk Dilli Dövlətlərin Parlament Assambleyasının nümayəndələri paytaxtdakı 4 saylı Dost Mərkəzini ziyarət ediblər. Dost Agentliyinin İdarə Heyəti Sədrinin müşaviri Ruslan Mirzəliyev mərkəzin iş prinsipi xidmət bölmələri barədə məlumatlandırılıb. Və qeyd olunub ki, Dost Mərkəzlərində 154 növ xidmət göstərilir. Ölkə başçısının fərmanına əsasən şəhid ailələrinin müharibə ilə əlaqədar xəsarət almış hərbi qulluqçuların və əlilliyi müəyyən olunmuş şəxslərin müraciətləri üzrə vahid əlaqələndirmə mərkəzləri yaradılıb və indiyə kimi cavablandırılan müraciət sayının 110 mini ötdüyü qeyd olunur və bildirilib ki, 2025-ci ilə qədər ölkəmizdə 17 dost mərkəzi və 55 dost filial yaradılacaq. Olar yaşı dost konsepsiyası barədə məlumat verdi, mərkəzlərimiz vasitəsilə həyata keçirilən xidmətlər barədə məlumat verdi, ətraflı və qonaqların da əsas marağı doğuracaq məqam bütün bu xidmətlərin bir pəncərə sistemində, yəni vahid məntəqədə həyata keçirilməsi oldu. Düşünürük ki, qonaqlar müsbət təsiratlarla ayrıldılar. Pandemiyadan qeyinki təcrübələrimizi bölüşdük. Düşünürəm ki, bu görüşlər gələcəkdə işbirliyimizi daha da gücləndirəcək. Birlikdə böyük uğurlar imza atacaq.